Qarabağ ermənilərinin Azərbaycana inteqrasiyası proqramı hazırlanır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qarabağın sülh məramlı qüvvələri müvəqqəti nəzarəti altında olan hissəsində 25 min erməni sakin yaşayır. Yaxın illərdə sülh məramlı qüvvələr regionu tərk etdikdən sonra həmin sakinlərin Azərbaycan cəmiyyətinə inteqrasiya olunması qarşıda duran əsas məsələlərdən biridir. Uzun illər ölkəmizə nifrət mühitində böyüyən beyinləri yulan həmin sakinlərin bu zərərli düşüncələrdən qurtulması aralarında hərbi cinayətlə törətmiş canilərin müəyyənləşdirilməsi və s. detallar planlı yanaşma tələb edir. Bəs Qarabağ erməniləri Azərbaycana necə inteqrasiya olunacaq? Modern Az mövzu ilə bağlı Qarabağ bölgəsinin təmsil edən deputatların fikirlərini öyrənib. 123 saylı Kəlbəcər seçki dairəsindən deputata Aqil Məmmədov məsələ haqqında Modern Azı danışarkən Qarabağ ermənilərinin Azərbaycan vətəndaşlığını qəbul etməli olduğunu söyləyib. Hazırki vəziyyəti təhlil etsə görərik ki, Qarabağ ermənilərinin bir çoxu artıq Azərbaycan rəsmilərinə üz tutub. Xankəndi ərazisində yaşayan ermənilər də Azərbaycan vətəndaşlığını qəbul edərsə, vətəndaşlığımız şərəf bilib daşıyarlarsa, təbii ki, asanlıqla inteqrasiya olunacaqlar. Azərbaycanda yaşayan digər xalqaların nümayəndələri kimi sərbəst şəkildə yaşayarlar və onların üçün heç bir təhlükə olmaz. Azərbaycan vətəndaşlığını qəbul etməzlərsə, heç bir inteqrasiyadan söz gedə bilməz. 124 saylı Şuşa Ağdam Xocalı Xocavənd seçki dairəsindən deputat Elman Məmmədov isə yalnız 1988-ci ilə qədər Qarabağda yaşamış ermənilərə Azərbaycan vətəndaşlığının verilə biləcəyinə vurğu edib. Azərbaycan qanunlarına tabi olub vətəndaşlığı qəbul edib Azərbaycanda yaşamalıdırlar. Yaşama hüququ ermənilərə veriləcək ki, onlar 1988-ci ilədək orada yaşayıblar və hazırda törəmələri orada yaşamaqdadır. Qarşılarına müəyyən şərt də qoyulacaq. Əgər onlar Azərbaycan qanunlarını pozub millətimizə qarşı cinayət törədiblərsə, qanun qarşısında cavab verəcəklər, cinayətə cəlb olunacaqlar. Əks təqdirdə Azərbaycan dövləti öz ərazisində əcnəbi vətəndaşların yaşamasına icazə verməyəcək, onlar ölkədən xaric olunacaqlar. 120 saylı Cəbrayıl Qubadlı seçki dairəsinin deputatı Ceyhun Məmmədov inteqrasiya olması Ermənistan tərəfindən kiminsə maşa kimi əleyhimizi istifadə edəcəyini söyləyib. O, dövlətin inteqrasiya prosesi istiqamətində danışıqları davam etdirdiyini əlavə edib. Ermənistan xalqının bir hissəsi bu prosesə hazırdır. Özləri də bilirlər ki, bu vəziyyətdə yaşamaq asan deyil. İnkişafdan geri qalırlar, ölkə gün keçkicə çökür. Siyasi hakimiyyət müxalifət təsir göstərdiyinə görə onlar bu məsələyə münasibət bildirə bilmirlər. Lazımi danışıqlar aparılır, hesab edirəm ki, bir müddətdən sonra inteqrasiya prosesi sürətlə davam edəcək. Ermənilərin başqa yolu yoxdur, buna məcburdurlar. Dövlət ermənilərin bizim cəmiyyətə inteqrasiya olunmağını istəyir ki, ölkədə sülhü təmin edə bilək. İnteqrasiya olunmadan, normal münasibətlər qurulmadan onlardan kimsə bizim əleyhimizə həmişə istifadə edəcəklər. Ermənilərin xislətini, Xocalı soyqırımını və digər qəddarlıqlarını heç vaxt unutmamalıyıq. İnteqrasiya olmasa Ermənistan tərəfindən kimsə alət kimi, maşa kimi bizim əleyhimizə istifadə edəcək.